Koronavirusa yoluxanların müalicəsində istifadə olunan konvalesent plazma müalicəsi artıq Azərbaycanda da tətbiq ediləcək. Bununla bağlı tibbi ərazi bölmələrini idarə etmə birliyi mühüm məqamları açıqlayıb. İmmun plazma müalicəsi COVID-19 diaqnozu ilə müalicə alıb sağalmış xəstələrdən Mərkəzi Qan Bankı tərəfindən toplanan qan plazmasının ağır vəziyyətdə olan xəstələrdə istifadəsi ilə həyata keçirilən müalicə metodudur. Bəs koronavirus xəstələri üçün kimlər plazma donoru ola bilər? COVID-19 diaqnozu laborator olaraq təsdiqlənib sonradan sağalanlar, tam sağalmadan ən azı 14 gün sonra 2 dəfə test nəticəsi negativ olanlar, 18-60 yaş arası könüllülər, kişi və hamilə olmayan qadınlar, həyatının heç bir dövründə qan transfuziyası edilməmiş insanlar koronavirus xəstələri üçün plazma donoru ola bilər. Qaydalara əsasən uyğun donor qan donorluğunda olduğu kimi razılıq forması doldurur və müayinə edilir. Daha sonra donordan qan alınaraq laborator testlər həyata keçirilir. Test nəticələri uyğun olan donorlardan 45-60 dəqiqə davam edən aferez metodu ilə plazma alınır. Donordan immun plazma bir ay ərzində ən çox 3 dəfə, ilk plazmanın götürüldüyü tarixdən etibarən 7-10 gün fasilə ilə alına bilər. Təbibdən bildirilir ki, bu prosedurun donorun sağlamlığı üçün heç bir riski yoxdur. Aferez proseduru zamanı qanın ayrılması üçün istifadə olunan setlər bir dəfəlik və sterildir. Qeyd edək ki, sağalan xəstələrin məlumatları təbib tərəfindən Mərkəzi Qan Bankına göndəriləcək və plazma donorları Mərkəzi Qan Bankı tərəfindən seçiləcək. Könüllü donorlar müəyyən olmuş növbəli sistem əsasında Mərkəzi Qan Bankına dəvət olunacaq. Gəlmə imkanı olmayan könüllü donorlar üçünsə Mərkəzi Qan Bankı tərəfindən gəliş-gedişləri təmin olunacaq. Plazma istəyi xəstə yaxını və ya xəstənin özü tərəfindən edilə bilməz. Qeyd edək ki, hazırda plazma vasitəsilə koronaviruslu xəstələrin sağalma təcrübəsi Amerika, Çin və Türkiyədə uğurla davam etdirilir. Aytən Əhmədova, ATV Xəbər.